Səhər yuxudan durandan qarşılaşdığımız hər bir amil bizim əhvalımıza təsir göstərir. Hətta bəziləri deyir ki, çarpaydan düşərkən hansı ayağı yerə birinci qoymağın da əhəmiyyəti var. Amma biz ən əsas amillərdən danışacağıq. Birinci və bəlkə də ən vacib amil normal yuxu. Həkimlər əmin edir, əhvalımız bizim nə qədər yatmağımızdan birbaşa asılıdır. Ona görə də sutkada 7-8 saat yatmağı unutmayın. Həm də həmişə eyni vaxtda yatıb durmağa çalışmaq lazımdır. Onda artıq yuxudan durarkən gümrah və enerji ilə dolu olarsınız. İkinci vacib şərt. Hər bir günü təbəssümlə başlamaq. Günü necə başlasan, elə də keçirəcəksən, deyirlər. Elə isə niyə yeni günü? Yeni fürsətlərlə dolu növbəti 24 saatı təbəssümlə qarşılamayaq. Və əlbəttə ki, səhər idmanı. Psixoloqlar müəyyənləşdiriblər ki, idman insanın yalnız fiziki vəziyyətinə yox, psixologiyasına da yaxşı təsir edir. Səhərlər 15-20 dəqiqəlik idman əhvalınızı yaxşılaşdırar, bütün gün ərzində gümrah, şən qalmağınıza imkan verər. Fiziki hərəkətlərdən sonra isə əlbəttə ki, yaxşı qidalanmaq lazımdır. Amma yaxşı çox demək deyil. Həkimlər düzgün qidalanmağa məsləhət görürlər. Ən əsası isə gün ərzində çoxlu maye içməyi. Səhər tezdən ac qarına və axşam yatmamışdan əvvəl 1-2 stəkan su içmək vacibdir. Yeməyə gəldikdə isə bu vitaminlərlə bol, süni qatqıları olmayan və müxtəlif qidalar olmalıdır. Yaxşı əhval-ruhiyyə üçün neqativ informasiyalardan da uzaq olmaq lazımdır. Müasir dövrdə bu çətin olsa da, mütəxəssislər, xüsusən səhərlər, yalnız pozitiv informasiyalara köklənməyi məsləhət görürlər. Məsələn, işgüzara baxmaqla siz əhvalınızı yaxşılaşdırmaqla bərabər həm də faydalı informasiyalar ala bilərsiniz. Daim tonusda olmağın daha bir sirri sevimli işdir. Deyilənə görə, müasir dövrdə çoxunun əsəbi olması bununla bağlıdır ki, onlar pul qazanmaq üçün sevmədikləri işlə məşğul olurlar. Belələrinə psixoloqlar özləri üçün hobbi seçməyi məsləhət görürlər. Əgər bu hobbi həm də pul qazanmağa imkan verirsə, əlbəttə ki, daha yaxşı. Amma onunla məşğul olarkən pul barədə düşünmək olmaz. Siz prosesdən zövq almalısınız. Zövq almalı daha bir şey musiqidir. Sübut olunub ki, insanların əhvalı onların qulaq asdığı musiqidən çox asılıdır. Buna görə də gün ərzində daha çox əhvalı yüksəldən musiqiləri dinləmək lazımdır. Pessimizm aşılayan kədərli mahnıları dönə-dönə dinləmək məsləhət görülmür. Sonda bir daha təbəssüm barədə. Gün ərzində tez-tez gülümsəmək təkcə sizin özünüz üçün yox, ətrafınız üçün də vacibdir. Yolda gedərkən qarşınıza çıxanlara, ictimai nəqliyyatdakı sərnişinlərə, işdəki həmkarlarınıza yaxşı əhval bəxş edin. Bəzən çətin olsa da çalışın, gülümsəyin. İşgüzar Gülnar, Mehman, Kamran və Ramil.